bu il ilk dəfə olaraq işğaldan azad edilmiş zonalarda Zəngilan rayonunun Ağalı kəndində və Tərtər rayonunun Talış kəndlərində kəsim çadırları quraşdırılıbdır və bu çadırlarda Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun nəzdində fəaliyyət göstərən mobil tipli biotəhlükəsizlik laboratoriyaları da fəaliyyət göstərəcəkdir. Bu laboratoriyalarda seroloji, mikroskopik, fiziki, kimyəvi və hətta molekulyar bioloji müayinələrin aparılması üçün hər bir şərait vardır.